Elhamdülillahi'llezî lâ yeblugu midhatehul kâilun ve lâ yuhsâ ni'mâ'uhul âtun ve lâ yu'addî hakkahul muctehidun. Ellezî lâ yudrikuhu bu'dul himâm ve lâ yanâluhu gâvsul fitân. Summe salatu ve selamu ala seyyidina ve nebiyyina ve mevlana Ebil Kasim'i Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve ala ehli beytihi tayyibin, tahirin, el-ma'sumin, el-muntecebin, el-muntehebin ve la'natullahi ala a'adaihim ecmein min el-ane ila kıyami yevmiddin amma ba'd. Bismillahirrahmanirrahim. Allahumme kun li veliyyikel Hucceti ibnil Hasan salavatuke aleyhi ve ala abaih fi hadihi saati ve fi kulli sa'a veliyen ve hafiden ve kaiden ve nasiran ve delilen ve ayn hatta tuskinahu erdeke tav'a ve tumetti'ehu fiha tavil ve hablana re'fetehu ve rahmeteh ve dua'ehu ve khayreh. Allahümme accil li veliyyikel ferec. Mühterem azizler, Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Bir neçə məclis ara oldu. Çox sürətlə xatırlayırıq ki, ümumi mövzumuzun adı intizarın bərəkətləridir. Ümumi adı budur. Və onun içində bir neçə bəndlərə toxunuruq. Axırıncı bəhsimiz, mövzumuz qorxu və ümid haqqındaydı. Qorxu barədə danışdıq və bugün ümid haqqında söhbət eləyəcəyik ki, elə o da qorxu kimi bir şeydir. Keçən söhbətlərdə ruhun düzəlməsinin ən mühüm amillərindən ümid və qorxu olduğunu bəyan elədik. Qorxu barədə və xüsusən ilahi ədalətdən qorxmaq xüsusunda danışdıq, ilahi ədalətdən. Mən, qardaşlar ki, kimlər ki o söhbətin əvvəllərində olmayıblar, tövsiyə edirəm, onlara bir baxsınlar, çünki bunlar bir-birinin ardıcadır. Bugün söhbətimiz ümid barədədir, yəni Allahın ədalətinin müqabilində, xahiş edirəm qulaq as, fəzli ilə rəftar etməsinə ümid. Allahın ədalətinin müqabilində. Ədalətin danışdıq da keçən dəfə nə qədər ağır və çətin, qorxulu bir məsələ idi. Onun müqabilində fəzli ilə rəftar etməsinə ümid etmək. Onun müqabilində, hə? Buna niyə fəzil deyilir? Ona görə ki, həqiqətdə o fəzil bəndənin haqqı deyil. Allah ki, bağışlayacaq, rəhm eləyəcək, əff eləyəcək, cəhənnəm ol cənnətə deyəcək, cənnətə daxil eləyəcək. Əslində bu bəndənin haqqı deyil. Allah ki, fəzli ilə o günahları bağışlayır, bu onun əzəmətli rəhmətinin və mehribançılığının əlamətidir. Yəni, mehribançılığına görədir ki, fəzli ilə mərhəmət göstərir, bəndəni bağışlayır. Yəni, sırf onun lütf və ehsanına görədir, dəyər əzizlər. Bəs bizim qorxumuzun mənşəyi, qorxunun mənşəyi hara bağlanır? Allahın ədaləti, qorxunun mənşəyi oradan qaynaqlanır. Ümidimizin isə mənşəyi Allahın fəzlidir. Allahın fəzlinə güvənərək ümid eləyirik. Buna görə də insan rəca və xov arasında yaşamalıdır, ikisinin arasında. Gərək diqqətli olaq buna ki, bir həqiqi ümid var, bir də mənasız ümid var. Bir nə deyərlər, rəca-i vaqi, rəcad ümid deməkdir də, rəca-i vaqi, həqiqi ümid, bir nə deyərlər, ümid-i vahi, yəni mənasız ümid, mənası olmayan ümid. Həqiqi ümid odur ki, onun həqiqi qorxu kimi əlamətləri olur. Həqiqi qorxu necə olur? Allahdan qorxmağın həqiqi əlamətləri olur. Həqiqi ümidində nəyi var? Əlamətləri var, möhtərəm əzizlər. O əlamətlər hər kəsdə varsa, bu ümid olur, qəbul olunmuş ümid. Həzrəti Əli əleyhissalam Nəhcül Bəlağə xütbə 158-də buyurur. Hər kəsin həqiqi ümidi olsa, bu onun əməlindən bilinər. Əməldən bilinər. Yəni, bir şey ki, ümid edirsən, ha. Ümid budur ki, ona çeyib çatasan da, düzdür. Yaxşı, buna çatmaq üçün əlamətlər olmalıdır ki, bu ümid sayılsın, ümid hesab olunsun. Əgər bir kəs Allahın lütf və mərhəmətin xəyal edib,
rahatlıqla, heç bir nigarançılıq çəkmədən, Allahın rəhmətinə, bağışlanmasına, yəni heç bir narahatçılıq çəkmədən günah eləyirsə, bunu ilə yanaşı və Allahın rəhmətinə də ümid edirsə, bu ümid mənasız ümiddir. Buna rəca deyilməz. Hətta belə şəxs Əhl-Beytin vilayətindən çıxardıla bilər. Yəni, Əhl-Beytdən çıxa bilər, vilayətdən çıxa bilər. Üsul Kafi, Küfür və İman kitabı, Xov və Rəca babı hədis 6-da mərhum Kuleyni Quddisə Sədruh İmam Sadiq Əl-İslamdan nəqlidir. Ravi deyir, İmam Sadiq Əl-İslam'a dedim. Sizin dostlarınızdan bir qrup insan günahlara mürtəkib olurlar və deyirlər, bizim Allahın rəhmətinə və Əhl-Beytin şəfaatinə ümidimiz var. Yəni, günah edirlər, istədiklərini edirlər. Deyəndə də ki, yəni siz bu niyə bu işləri görürsünüz, bu fəsadı, iyrənc işləri niyə yerinə yetirirsiniz? Bunlar deyirlər, biz Allahın rəhmətinə və Əhl-Beytin şəfaatinə ümid bəsləmişik. Xahiş edirəm, qulaq asın. İmam Əleyhisselam buyurdu, onlar yalan deyirlər. Bizim dostlarımız deyirlər. Bizim dostlarımız deyirlər. Onlar arzuları, onları o yana bu yana dartan adamlardırlar. Bir kəsin ki, Allahın rəhmətinə və bizim şəfaatimizə ümidi var, gərək buna çatması üçün əməli də olsun. Əməli olmalıdır. Diqqət buyurdunuz, əməli olmalıdır. Yaxşı, ümid bir arzudur. O arzuya çatmaq. Bu arzuya çatmağın yolunda gərək işlər görəsən ki, ona gəlib çatasan da. Bu necə ümiddir? Yəni, heç nə etmə, Allah mənə bağışlayacaq. İstədiyin hər işi gör, Allah mənə bağışlayacaq. Bu necə ümid ola bilər? Bu ümid deyil axı. Ümidin tərifi var axı. Həmin babda hədis 5-də qeyd eləyir. İmam Sadiq Əleyhisselam buyurur, yalan deyiblər. Bunlar ümid əhli deyirlər. Hər kəsin bir şeyə ümidi olsa, onu ələ gətirmək üçün əməli olmalıdır. Dəyərli əzizlər, hər kəs ki bir şeyi ələ gətirməyə ümid edə, ona çatmaq üçün təlaş göstərməlidir. İndi biri ən ağır günə ümid eləyir, ən ağır bir günə ümid eləyir. Gərəkdir səhih yollarla o ümidə nail olsun da, düzdür? Səhih yollarla, xəstəsinin sağalması üçün. Sağalmasına ümid eləyən şəxs neynir? Xəstəsinin sağalmasına ümid eləyən şəxs yaxşı həkim axtarır, yaxşı dərman axtarır, yaxşı müalicə axtarır. Düzdür, qardaşlar? Səy göstərir ki, bu vasitələrdən istifadə eləsin. İndi o ümid ki, bizdir Allahın rəhmətinə ümid, Əhl-i Beytin şəfaətinə əleyhimussalam ümid, bunlara yetişmək üçün əməl lazımdır, Əli Rəsulam buyurduğu kimi. Əgər belə olmasa, bu həqiqi ümid olmaz. Çox təəssüflər olsun ki, insanların dünyəvi işlərdə olan ümidləri həqiqi ümid, lakin ilahi, ahirətə aid olan işlərdə olan ümidləri naxalis ümid olur. Əli Rəsulam buyurur, Allaha olan ümiddən başqa bütün ümidlər xalis və sabitdir. Qulaq asırsınız, ola bilər qulaq asmayacaq tərzdə danışıram, ha, özüm də hiss eləyirəm, amma siz qulaq as, güclə qulaq as. Bir də oxuyuram. Əli Rəsulam buyurur, Allaha olan ümiddən başqa bütün ümidlər xalis və sabitdir. Allahdan başqa hər şeyi 100% ümid bəsləyirlər. Bir növ Allaha zəif görürlər, elə Allaha gücsüz görürlər. Allah eləməz əşi Allah. Şeytan da ki, bekar deyəmir. Əşi Allah var. Allah lənət eləsin. Bir də xeyrəm, Allaha olan ümiddən başqa bütün ümidlər xalis və sabitdir. Öz gümanına görə iddia edir ki, Allaha ümidi var. And olsun Allahın əzəmətinə yalan deyir. Əli Rəsulam deyir, ha. Onun işi və fikri nədir ki, bu ümid onun əməlində görünmür? Niyə onun əməlində görünmür ümid əhlidirsə? Ümid eləyirsə ahirət mərhəmətlərinə və məğfirətlərinə, niyə əməlində görsənmir? O böyük işlərdə, yəni ahirət məsələlərində Allaha ümid edir və kiçik işlərdə, yəni dünyəvi işlərdə Allahın bəndələrinə ümid edir. Müqayisədə hansı səhidir? Balaca şeylərdə insanlara üst tutur, böyük şeylərdə Allaha üst tutur. İddiasında budur ya, yəni iddiasına görə deyir. İddiası. Böyük şeylərdə Allaha ümid edən kiçik şeylərdə insanları tanımaz. Yəni, bu məntiqsiz Həzrət Əleyhisselam bəyanında. Bəs bəndələrin qarşısında etdiyi xuşu, yəni zəlillik və rəftar bunu göstərir ki, bu xüsusiyyətləri Allahın qarşısında eləmir. Bəndələrin qabağında elədiyini o xuşu, zəlilanə, xazəlik bunu göstərir ki, bu, bunları Allahın qabağında eləmir.
Bəs səbəb nədir Allahın qarşısında etməli olduqlarını bəndələrin qarşısında edir, lakin Allahın qarşısında etmir? Bəs sən qorxmursan mı Allaha ümid edirəm deyib yalancı olmaqdan? Yoxsa sən Allahı ümid yeri görmürsən? Həqiqətən Allaha ümid ediləsi biri kimi tanımırsan bəlkə? Bəs möhtərəm canlar, ilahi rəhməti qazanmaq üçün edilən təlaş maddi nemətləri ələ gətirməkdən çox olmalıdır, daha çox olmalıdır. İnsanın əbədi səadətini təmin edən şeyi Allahdan başqa heç kim satmır. O əbədi səadəti yalnız Allah verir. Əgər işin həqiqətini dərk eləsə ya, görəlik Allah onu çox ucuz satır. Baha satmır, bəhanəyə satır. İşin həqiqətini başa düşsək. Deyir, iddia edirsən ki, mənə ümid edirsən, bəs buna uyğun əməlin də olmalıdır axı. Buna uyğun əməlin olmalıdır. İbadətə rəğbətsiz, etinasız, diqqətsiz yanaşma. Günah edirsən, günah var, günah etmisən. Yaxşı, onun müqabilində ümid əhli olmağın üçün ibadətə rəğbətli ol. İbadətə rəğbətsiz olma, etinasız olma, diqqətsiz olma. Haramlardan çəkinməkdə ciddi ol. Tövbə, yalvarış, münacatlarda israrlı ol. Bu əməllər onun əlamətidir. Ümid edən xüsusiyyəti budur. Birin tərk et, birin icra etmirsən, o günahdır. Tutalım tərk də eləyə bilmirsən. Bə bunlar niyə olmur? Bunlar da olmalıdır axı. Ümidin əlaməti budur ki, sən gərək yalvarasan, sən münacat edəsən, tövbələri çoxaldasan, duaları artırasan. Əməl etmədən ümid əhli olmaq mümkün deyil. Yəni günahların peşmançılığını ruhunda öldürmə. Ümidi ən çox kim eləyər günahkar bəndə? Ən çox ümidi eləyər günahkar bəndə. Yaxşı, bəs bu ümidin əlamətləri olmalıdır. Mən təsvir eləyirəm, siz də müşahidə edin. Təsvir eləyirəm sadəcə olaraq. İnsanlar müxtəlifdir. Dindarların da içində bu cür var, qeyri-dindarların içində də bu cür var. Namaza sıfır rəğbət. Allah bizim Allahdır, keçər günahımızla. Namaza sıfır rəğbət. Ya qılmıram, ya da qılıramsa xala xətrim qalmasın. Günaha israr, ardıca da nə peşmançılıq, nə də yalvarış, nə də dua, heç nə yoxdur. Digər dini vəzifələrə gəlincə, nə dinə bir yardımım toxunur, nə bir fəqir füqəraya əl tuturam. Yaxşı, nə ilə ümid bəsləyirəm ahirətə? Bu ümidin əlamətləri olmalıdır. Nə ilə ümid edirəm? Əgər desə Əhl-i Beyt əleyhissalama məhəbbət, deyərik bu məhəbbət nə gündədir ki, mən bu bayaqdan saydıqlarımdan səni qoruyub saxlaya bilmir. Bu məhəbbətin nə gündədir? Nə azdır? Nə zəif məhəbbətdir ki, bu deyilənləri bax, səndə baş tutmasına nail olur. Ax, o məhəbbət divar olmalıdır. O məhəbbət dağ olmalıdır. Diyanmalıdır hər şeyin qabağında. Necə onları etdirə bilirsən o məhəbbət? Demək, onları olan məhəbbətim də az, zəif və yetərsiz həddədir. Niyə yetərsizdir? Çünki o məhəbbətin arxasında mərifət diyanmır. İmam Sadiq Əleyhissalam bir dənə şiyyəyə dedi ki, sənin günahların anan Fatimə Zəhra Salamullah Əleyhanı incidir. Bu sözdən sonra həmin şiyyə böyük möminlərdən birinə çevrilir, baba, bu sözdən sonra. Mərifəti yox idi məsələlərin bəzilərinə. Əsə-əsə, titrədi bədəni. Titrədi bədəni. Dedi, mənim elədiklərimi xanım Fatimə Zəhra Salamullah Əleyha bilir. Dedi, bəli, yəşukquha və yəbluğha. Yetirirlər ona, çatdırırlar və o çox pis vəziyyətə düşür. Mərifət hasil elədi ki, mənim elədiklərimi Fatimə Zəhra Salamullah Əleyha müşahidə edir. Mərifət lazımdır ki, müşahidə edir. Yanımda dayanıb kimi görür sanki. Ona görə deyirəm, burada bu məhəbbətin arxasında mərifət olmalıdır. Heç birimiz, heç birimiz Han Fatimə Zəhra Salamullah Əleyha yanımızda diyana-diyana bir dənə harama baxmarıq. Bir dənə natəmiz iş görmərik. Han Zəhra Salamullah Əleyha yanımızda diyana. Biz onun huzurundayıq zaten. Biz İmam Zaman Ağanın huzurundayıq zaten. Yanımızdadır kimidir də elə. Bunu belə başa düşsək, əlbəttə o günahı eləmərik. İndi diqqətlə qulağa as, qaydaq mövzunun əslinə. Ümid əhli sayılmaq üçün əməllər göstərməlisən. Əməlin olmalıdır, ay mömin.
Əlbəttə hamınız eləsizə biz xatırlama eləyirik. Bir, tövbələrdə israr. Tövbələrdə israr. İki, namazlarda şövq. Yəni, vaxtında və gözəl icra. Mən namaz deyirəm, vacibatda yəni. Üç, ən əsas vasitə olan şəxsə, yəni imama xüsusi diqqət. Bu üç əsas əlamətdir. Ümidin əlamətidir. Bağışlanmaq üçün açılmış qapıdır. Ki, bunlardan insan doğrudan müvəffəq olsa, zaten o günahları tərk etməyə gedib, gətirib çıxacaq. Nəticə nə oldu? Əməl göstərməlisən ümidi və əsaslandırmaq üçün. Bizim yəqinimiz var. Heç kim Allahın əf və mərhəmətindən ehtiyatsız deyil. İmam Səccad əleyhissalam buyurur, İlahi, sənin əfvin olmadan heç birimiz nicat əhli ola bilmərik. Sənin əfvin olmadan heç birimiz nicat əhli ola bilmərik. Əli əleyhissalam buyurur, Allahdan elə qorx ki, bu qorxu səni ümidə aparsın. O qədər qorx ki, ümidə gedəcən, qapın ümidə açılsın. Bu səni ümidə aparsın, elə qorx. Sonra buyurur ki, və Allaha elə ümid et ki, onun yanında qorxu olsun. O ümidin yanında qorxu olsun. Ki, birdən bağışlamaz. Qurərül-Hikəm, hədis 5049. Hamısının hədislərin sənədini yazmışam. Əsasdakı iman və küfür babı, üsul qafının iman və küfür babının xof və rəca fəslindədir. İmam Baqir əleyhissalam buyurur, Allah belə buyurur. Kim mənim rəhmətimə güvənə, fəzlimə ümid bəsliyə və mənim haqqımda hüsnü zənn edə. Bir dən cümlənin əvvəlini düzəldim. Bir dən salavat deyək Peyğəmbər cəmalı. Allah! Səllə ələ! Baxın, bayaqki beyinlə bu hədisə girək də, yəni insan ümidə yetişmək yolunda əməllər görür. Bir sıra əməllər edir. Allahın mərhəmətinə çatmaq üçün, qiyamətdə bağışlanmaq üçün addımlar atan bir adam, belə bir adam ki, özünü təsəvvür et, buyurur ki, mənim rəhmətimə güvənə, fəzlimə ümid bəsliyə və mənim haqqımda hüsnü zənn edə. Güvənib, bax, günahları tərk edir və yaxud Allahın rəhmətini qazanmaq üçün namazları çalışır, vaxtında qılır, yaxşı qılır, tövbələrini çoxaldır, israrını çoxaldır. İlahi deyir, mən kiməm, mənlə müharibə eləyəsən axı. İlahi, mən kiməm, məni gözdən atasan. İlahi, mən kiməm axı mənə baş qoşasan. Mən haranın nəyiyəm ki, sən məni bağışlamayasan. Bu beyinlə Allahın rəhmətinə güvənə, fəzlinə ümid bəsliyə və mənim haqqımda hüsnü zənn edə. Qulaq asırsan. Mənim haqqımda hüsnü zənn edə. Nə hüsnü zənn? Yəni, xoş gümana düşər ki, bağışlayar, o bağışlayacaq. Hüsnü zənn edə. Rəhmətim onlara yetişər. Kim belə düşünsə mənim haqqımda, mənim rəhmətim ona yetişər. Onlar razı olduğum məqama çatarlar. Şübhəsiz mən özümü Rəhman və Rəhim adlandırmışam. Rəhman və Rəhim adlandırmışam. Bu hal, bu vəziyyətdə mənə ümid eləyə, hüsnü zənn eləyə, mən onu aparmaram cəhənnəmə, atmaram onu cəhənnəmə, göndərmərəm. İmam Rıza əleyhissalam buyurur, Allah buyurur, mənə iman gətirən bəndəmin zənni ilə bərabərəm. Xeyir zənn eləsə, xeyir, şər zənn eləsə, şər tapar. Ümid eləsə ki, bağışlayacaq Allah məni, bağışlamağımla rastlaşacaq. Ümid eləsə ki, ümid eləməsə, deyilsə ki, yox, bağışlamayacaq məni, gücü çatmır Allahım məni bağışlamağa, bu cür fikirləksə, bağışlamayacam, göndərəcəyəm, get. Yerin üstü olsun, ərzəm mənzir. Bir hədis oxuyuram, sizə qəşən bir dənə hədisdir, mətləb tamamlanır. Gözəl bir dənə hədisdir. Sən demək, İmam Səccad əleyhissalam hədisiymiş, bunu o qədər işlemişəm oradan buradan. Sən demək, İmam Səccad əleyhissalam hədisiymiş. Oğrular o qədər dolu doğruyurlar da, gəlirlər hədisləri oğurlar, basıb bağlıdır əzadlarına, ərzən bezir. O qədər Mövlanadan eşitmişəm mən bu zəbədə, Mövlana belə dedi, plan belə. İmam Səccad əzmə hədisidir ya. İmam Səccad əzmə buyurur, bir nəfər ailəsi ilə birlikdə dənizə səfərə çıxır. Onların gəmisi dənizin ortasında qırılıb batır. Yalnız kişinin xanımı gəminin parçalarından birinə tutunaraq xilas ola bilir.
Kişinin arvadı. Uşaqlar, kişi, hamısı ölürlər. Qadın dənizdəki adaların birinə çıxır. Bu adada bir nəfər, bu adada da bir nəfər var idi, hansı ki yol kəsib insanları soyan, Allahın qoyduğu heç bir harama riayət eləməyən biri idi. Quldur, quldur idi ki, bu quldur qadına heç nə demədən gəlib oturur bu qadının yanında. Qadınla zina eləmək istəyəndə qadın şiddətli şəkildə narahat olur. Quldur, quldur deyir ki, niyə narahat olursan? Qadın əli ilə göyü göstərir, göyə işarə edir, deyir, ondan qorxuram. Allaha göstərir, deyir, ondan qorxuram. Quldur deyir, ona qarşı hər hansı bir səhv eləmsən, o Allaha qarşı hər hansı bir səhv eləmsən, qadın deyir, onun izzətinə and olsun ki, heç bir günah iş görməmişəm. Quldur deyir, sən ona qarşı heç bir günah işləməyə, ondan bu qədər qorxursan və mənlə günaha düşmək istəmirsən. Bir halda ki, onun qanun qaydalarını pozmamısan, ona qarşı səhv eləməmsən. Bu halda, ondan qorxursan. Lakin Allaha and olsun, səndən çox mənim ondan qorxub çəkinməyim lazımdır. Quldur qalxır ayağa ki, ailəsinin yanına qayıtsın, yol boyu tövbə eləyir, ağlayır və Allaha tərəf yönəlməkdən başqa bir şey düşünmür. Yəqzə dillərdə əmələ gəlib qəlbində, ki onu o baxa-baxa, onun huzurunda mən bu işi necə yerinə yetirirəm. Bu zaman yolda qarşısına bir rahib çıxır. İmam Səccad əleyhissalam danışır, əzizlər, günəşin istisi onların hər ikisini yandırırdı. Rahib quldura deyir, dua elə Allah üzərimizə bir dənə bulud göndərsin. Quldur deyir, mənim Allahın huzurunda heç bir yaxşı əməlim yoxdur. Buna görə də ondan bir şey diləməyə üzüm gəlmir, cəsarətim də çatmır. Rahib deyir, onda mən dua eləyirəm, sən amin de. Rahib dua eləyir, quldur da amin deyir. Çox keçmir, onların başı üzərində bulud əmələ gəlir. Günün müəyyən hissəsini bu buludun altında gedirlər. Sonra yol ikiyə ayrılır. Quldur öz yolu ilə, rahib də öz yolu ilə getməli olur. Amma bulud quldurun üzərində qalır. Quldurun üzərində qalır. Rahib tez özünü quldura çatdırıb deyir, sən məndən daha xeyirlisən. Qəbul olmuş dua sənə görə imiş, mənə görə yox. Sən bir amin kəlməvəymiş. Başıma gələn hadisəni mənə danış. Quldur qadınla başına gələn hadisəni danışır. Rahib deyir, qəlbi və qorxu girdiyi üçün keçmişdə olan bütün günahlarım bağışlanıb. Bütün. Allahumma salli ala Muhammad. Bundan sonra necə yaşayacağına diqqət et. Bundan sonra necə yaşayacaqsan ona diqqət et. Həmən o qorxu ki sənin ürəyinə daxil olub, burada bir nəfərin ürəyinə bu hədisləri deyəndə o qorxu daxil olubsa ya bu söhbət əsnasında o an Allahın bütün günahlarını bağışlayıb deməkdir. Bu imam hadisəni nəql edən imamdır. İmam əleyhissalam. Heç nəyi götürmədən, qoymadan olduğu kimi nəql edir ki, yəni bu bir həqiqətdir. Keçən söhbətlərdə ilahi ədalətdən danışdıq. Dedi ki, İmam Muhammed Baqir əleyhissalam buyurur, bir nəfərə deyir, deyir ki, əgər sən fikirləşirsənsə, Allah səni görmür, onda sən kafirsən. Yox, əgər fikirləşirsənsə, o səni görür, onda sənə baxanların ən kiçiyi Allahdır. Elədiyin əmələ, bunu bilə-bilə günah edirsənsə, onda sənin nəzərində baxanların ən kiçiyi Allahdır. Bunu eşitmək insan ürəyində qorxu yaratmır, bunu insan qorxa və bu halı özündə saxlaya, Allah təbarəkə və təala həmin an onun bütün günahlarını bağışlayır. Hədisin nəticəsi budur. Hədisin suğra, kubra nəticəsi budur. İndi ay əzizlər, bizim böyük çarəmiz var, böyük vasitəmiz var, bizim böyük ümid mərkəzimiz var, bizim dağlardan ki, dağlar misal vurulduqda onun yanında kiçikdir, dağlardan möhkəm, sarsılmaz qalalarımız var, ümid yerlərimiz var. Hansı ki,
Sən deyirsən inne beyni ve beynallah zunuben kesira la yatiha illa ve rizakum. Ziyaret-i camiye kebire. Benim seninle, benim Allah'la aramda büyük büyük günahlar var. Siz benden razı kalmasanız o bağışlamayacak. İmama deyirsən. İmam Hadi Aleyhisselam deyir bütün imamlara. Veya nüdbə duasında deyirsən ki, Allah'a deyirsən. İmam Sadiq Aleyhisselam'ın sözünü deyirsən. Deyirsən, vəmnun aleyna birida. Onun razılığını mənə döndərməklə boynuma minnət qoy. Ki məndən razı qalsın. Əvvəllə axır cümlələr birləşdirək. Ümid edən adamın nəyi olmalıdır? Əməli olmalıdır. Hansı ki o əməl dövrün müqəddəsinə xidmət etməkdən böyük ola bilər, o əməl, o iş Əyyam-ı Fatimiyə yetişir. Ünayın 3-ü 15-dən inşallah məclisə başlayır. İmam Cavad əleyhissalama cümədə dedim bu hədisi, üsul kafidədir. İmam Cavad əleyhissalama səhabə həcdən gəlib. Ay müminə, bir dən qulaq as bundan. Xam Zəhra başqa deyir. Tam başqadır, tam başqa. İmam Cavad əleyhissalamın huzuruna bir səhabə yetişib, adı yadımda deyil. Deyir ona ki, İndi həccə gedənlər də bunu yadında saxlasın. Bütün əməllərə aid deyir, tək həccə aid deyil. Deyir, ağa, Peyğəmbərin adından təvaf elədim, Kərbəla. Deyir, Peyğəmbərin adından təvaf elədim. Ağa deyir, bəh, bəh, əhsən, nə gözəl. O dedikcə ağa təlif deyir. Deyir, Əleyhissalamın adından təvaf elədim. Sonra deyir, İmam Həsən ağanın adından təvaf elədim. Sonra deyir, İmam Hüseyn ağanın adından təvaf elədim. Sonra deyir, İmam Zeynəl Abidin ağanın adından təvaf elədim. İmam Baqir Əleyhissalamın adından, İmam Sadiq, İmam Hüseyin Kazım, İmam Rıza atavın adından təvaf elədim. Hamısında da imam gülür, təbəssüm edir, bəh bəh deyir, çox sağ ol deyir. Axırda deyir ki, anam Fatimə-i Zəhra salamullah əleyhanın da adından təvaf elədim. İmam durur ayağa, qucaqlayır bunu, öpür, deyir, bunu helə elə. Bu işləri helə gör. Bu işləri helə gör, bu işi helə gör. Anasının adını çəkən kimi. Ona görə deyir ki, hiss elədin ki, İmam Zaman səndən küsüb, Allah hayraq eləsin, İmam Zaman səndən üz döndərər. Belə şeyləri hiss elədin, deyir, bir dənə onun anasına yaxşılıq elə. Bunu anası xidmət elə. Ki, onun qəlbin alacaqsan hələ. Əyyamın özündə iştirak etmək, xidmət eləmək, əlindən gələni etmək, adını yaşatmaq. Hədis paylaşarsan, döz danışarsan, haqqın müdafiə edərsən, ona edilən zülümləri ortalığa çıxardarsan, bu, böyük bir ümidi ələ gətirməyin ən yaxşı əməllərindəndir. Allah təbarəkə və təala bizi bu vasitələrimiz ki var, bu müqəddəs vəsiləmiz var, vəsilələrimiz var, əlimizdən dünya axirət almasın. Onlardan uzaq salmasın. Onlardan uzaq düşməkdən böyük bədbəxtçilik yoxdur. Ola da bilməz. Allah bunu bizə, övladımıza, nəslimizə, istədiklərimizə nəsib eləməz. İlahi, səni and verir, izzət və cəlal var, böylük və ağal var. Bizi özündən, Qur'anından, əhl-i beytindən ayrı salma. İlahi, elədiyimiz əməllər, ibadətlər, nələr ki var, ki sənin yolunda, sənin istəyivin əsasında heç biri sənə layiq deyir. İlahi, bizdən qəbul elə. İlahi, sənə ad verir izzət və cəlal var. Dünya və ahirət bizi Əhl-i Beyt əleyhim salamın ətəbatın bu dünyada ziyarətindən ayrı salma. İlahi, ahirətdə şəfaətlərindən binəsib eləmə. İlahi, bura cəm olan möminlərin və möminələrin hər kimin nə hacət var, rəva elə. İlahi, cəmiyyən müşkillərin həll elə. İlahi, xəstələr var, acil şəfa inayət buyur. Müşkilə düşmüş, maddi cəhətdən sıxıntılara düşmüş möminlər var və cəmən bütün möminlər ilahi xilas elə. İlahi, Həzrəti Höccətin zuhurun təcil elə. İntizar əhlindən olub, intizarın bərəkətlərindən nail olanlardan bizi qərar ver. İlahi, Həzrəti Höccətin zuhurun təcil elə. Bismillahirrahmanirrahim. Allahümme kun li veliyyikəl Hüccət ibnil Həsən. Salavatuki aleyhi və alə abayih. في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا
ve tumetti'ahu fiha tabila bi rahmetike ya erhamer rahimin.